Salam deyli, deyir izləyicilər, dəyərli tamaşaçılar. Reaksativin netrində yayımlanan siyasi reaksiya verlişinin saat 12:00 qancalı yayımında hər birinizi xoş gördük. Sizlərlə mən Fəsil Məmmədsoyum. Dəyərli tamaşaçılar, bu gün çox maraqlı məsələlər müzakirə ediləcək. Ermənistandan müsbət mesajlar alırıq. Belə də məmkünsə dünən yayılan xəbərlərə görə Erməni Ziyavlar Nikol Paşinyana bir e, müraciət məktubu göndəriblər. Bu məktubun məğzi nədən ibarətdir? Mahiyyət nədən ibarətdir? Həmin o Ziyavlar Nikol Paşinyandan sül tələb edirlər və vurğuluyorlar ki, biz yeni bir müharibə, yeni bir savaş sistemri Azərbaycanla qeydsiz şərtsiz sül müqaviləsini imzalamalısınız. Və bununla yanaşı təbii ki, dünyada da çox maraqlı proseslər gedir. Ermənistandakı etiraz akslarından danışacağıq. Bununla yanaşı Jomer Tokayevdə, Erdoğan görüşündən tutmuş, Rusiyadakı parada qədər Vladimir Putinin mümkün atacağı addımlara qədər hər bir şeyi müzakirə etməyə çalışacağıq. Mən müzakirəmizə keçməmişdən öncə bütün izləyən tamaşaçılardan xahiş edirəm yayımımızı mütləq şəkildə bəyənin və paylaşın ki, daha çox insanın qarşısına çıxsın. Delta maşaqlar qeyd edeyim ki, bugünkü qonağımız Ümid Partiyası sədrinin müavini, çox dəyərlidir Bakir Həsənbəyov. Bakir bəy, xoş gəltdiniz. Xoş gəltdik. Davətimizi qəbul etdiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Mən təşəkkür edirəm. Bilə vaxt itirmədən başlayır Nikol Paşinyanə ünvanlanan bu müraciət məktubu. Müsbət notlar artıq eşitməyə başlayır və bunu da Erməni cəmiyyətinin içərisindən gəlməsi xüsusilə bizi sevindirir. Təşəkkür edirəm. Demək, e, mən e, fikri <coughs> istəyirəm yönetmek istəyirəm e, Rusya Ukrayna deməli müharibəsi fonunda e, fikir verdinizsə deməli mayın 9 e, Ukrayna demek e, veteranları Putin'e müraciət edildiler ve bildirdiler ki eğer bir zamanlar Hitler e, demeli hücum etmişse, bunun konkret demek, e, istekleri var idi, konkret ə demək ki, həyata keçirəcəyi planları vardı ki, bu əslində digər haqqların məxfu edilməsi üzərində qurulmuş bir ssenari idi. Bəs sənin istəyin nədir? D o istəyini deməli həyata keçirəcük, çünki dünya dəyişib, artıq deməli həmin dövrdən 80-ə qədər zaman keçib, 77 il konkret vaxt keçib ə və sənin istəyinlə də bu məsələlərdə çox maraqlı müraciəti idi və o müraciətdən sonra deməli erməni ziyanlarının demək ki, paşinyana müraciəti yayıldı. Əslində <coughs> bu müraciətin özü reallıqların dəyərləndirilməsi idi. Çünki erməni iqtisaimayəti eyni zamanda deməli erməni ziyanları Ee, Azərbaycan, Ermənistan e, demək e, münasibətlərində reallığı tam dərk edirlər. E, və bu e, tam dərk etmənin məntiqi nəticəsi olaraq da e, bu gün Ermənistanda e, əsasən Rusiyanın maliyyə dəstəyi ilə və Rusiyanın e, planı ilə etiraz aksiyaları təşkil edən e, deməli bu xalifət e, də əhnə deməli formada reallıqları görür, e, lakin e, qəbul etməməkdə iddiyə göstərir. Əslində <coughs> e, artıq e, müharibədən e, dərhal sonra hər iki e, dövlət arasında, əsasən də Ermənistanda e, diplomatik e, ritorika məso reallıqlar fonunda dəyişdi. E, uzun illər idi ki, Demək, e, müxtəlif e, dövlətlərdən, konkret olaraq Rusiyadan e, hərbi yardım alan Ermənistan 30 ilə yaxın idi ki, Azərbaycan e, torpaqlarını işğal altında saxlayırdı və e, bu işğal e, demək e, altında saxlama ə müddəti uzandıqca Ermənistan hakimiyyətində, Ermənistan cəmiyyətində e, müəyyən bir, e, deməli, fikirlər yaratmışdır. Məğlub edilməzlik obrazı yaradılmışdı, lakin dediyim kimi 44 günlük bu hərbi dən sonra e, bu, deməli, reallıqlar fonu dəyişildi və əsasən e, proses sülh müqaviləsi e, fonunda danışıqlar başladı və e, dediyiniz kimi Erməni ziyalıları ə 44 günlük müharibənin Ermənistan üçün acı nəticələrini görən şəxslərdir və bugünkü reallığı dediyim kimi dərk edən və o reallığa uyğun hərəkəti deməli Ermənistan hökumətindən tələb edən şəxslərdir. Çünki Ermənistan uzun illər bəlkə də mövcudluğunun bütün dörəmində Rusiyanın bu və ya digər formada təsiri altında olmuşdu. Bilirsiniz ki, onun iqtisadiyyatının 70%-ndən çoxu belə e, Rusiyadan aslı vəziyyətdədir və bu gün e, Rusiya e, batan deməli cəmiyə bənzəyir. Əqillərdən e, birinin söylədiyi çox gözəl bir fikir var ki, e, su deməli gəminin içərisində olanda fəlakət, gəmi suyun üzərində olanda isə saadətdir. Bu gün e, Rusiya adlı bir gəminin su içərisindədir. Yəni bu fəlakətin özüdür. Eee bunu sözsüzcü demək revançistlər eee deməli görmək istəmirlər, əslində görürlər, sadəcə özlərini görməməzdən gəllər, çünki bu onların prinsiplərinə deməli zidd olan məsələlərdir, dediyim kimi həm uzun illərdir aslı vəziyyətdədilər maliyyə vəsəllərində, informasiya məsələlərində, digər dəstəkləşmə məsələlərində və ə, tapşırığı yerinə yetirmək məcburiyyətindədirlər və hesab edirəm ki, <coughs> hər hansı bir nəticə verməyəcək. Siz yəqin ki, demək, növbəti suallarınızdan biri Ermənistanda olan etiraz aksiyaları ilə bağlı olacaqdı və çox üzr istəyirəm, elə o məsələdə toxunarsınız, mütləq indiki məqamda ancaq bir detal da vurğulamaq istəyirəm bu məqamda. Deməli bu, bilirsiniz də, geniş miqyas almadı, geniş büdcə almadı, kiçik miqyasdır. 10-11 min nəfərdən ibarət bir Rusiyanın maliyyələşdirdiyi sizin sözünüzə güvət bu dəstələr ki var, qüflər ki var. Bunlara etirazı əksəriyyət keçirlər, prospektlər bağlar və s. və hətta o, yerli Ermənlər ki, yaşadığı İrəvanda divtlərə bunlar əsgər bayrağının şəklini yapışdırırlar. Və hətta həmin o yerli Ermənlər həmin o bayraqları cızırlar. Maraqlı proseslər gedir. Ermənistan da fikir aylığı var və fikir aylığında üstünlük Paşinyan tərəfdarları daha dəqiq desək sülh tərəfdarlarının üzərinə çıxdı. Doğrudur, hətta deməli biraz da öncə getsək, deməli həmin o revanşistlərin nümayəndələrinin dediyiniz kimi o kondarmar rejiminin bayrağının parlamentə gətirilməsindən sonra və o parlamentdən o bayrağın məs Paşinyan tərəftarları tərəfindən qaldırılması prosesi və dediyiniz kimi liftlərdə, digər deməli <coughs> deməkçi yerlərdə həmin bayraqların deməli yapışdırılması və erməni iqtisaimatının e, özünü kütləvi şəkildə iradə ortaya qoyub deməli əslində Qarabağ adlı problemdən imtina etməsi, o problemdən bir dəfəlik qurtulması ilə bağlı bu gün erməni iqtisaimatı çaba göstərir. Bu çaba özünü nə də göstərir. E, Rus bey deməli bir məsələ istəyirəm diqqətinizə çatdıram. E, dünyada istənilən e, demək e, ən qorxulu rejimləri belə dəyişmək üçün bunu e, demək e, politologiyada da rəqəmlər var. Bilirsiniz siz də politoloqsunuz. Eee bir deməli toplumun, bir millətin 4 faizi eyni anda deməli istənənlə dəyişmə qarşı ardıcıl deməli mübarizəyə başlayarsa, sözsüz ki, o rejimin çöküşü reallaşır. Bu gün Ermənistanda baş verən prosesdə iştirak edənlərin sayı heç 2 faizə çatmır. Bu kifayət qədər azdır. İkinci bir tərəfdən siz <coughs> fikir verirsinizsə deməli etiraz edənlər məsələn Daşnaqutun parkasının nümayəndəsiyə Saqətelyanın simasında əsasən gənclikdir. Əsasən deməli heç bir qrup münaqişələrində iştirak etməyən şəxslərdir və səf bu özü göstərir ki, səf informasiya ilə yönləndirilir ə və dediyim kimi əhalinin 2 faizə qədəri burada iştirak edir, çox cüzi bir deməli rəqəm də bu hətta özlərinin azlığını demək gizlətmək üçün kiçik mobil qruplarla eyni vaxtı ayrı-ayrı bölgələrdə və eyni vaxtda ayrı-ayrı dövlət deməli idarələrinin qarşısında kiçik mobil qruplarla deməli etiraz aksiyaları keçirdilər və bu etiraz aksiyaları beləlikdə yalnız özləri üçün olur. Kənar e, demək e, dəstək görsənmir. Niyə gö e, görünmür bu məsələlərdə? Çünki e, bu etirazlar əsasən Qarabağ e, deməli e, fonunda baş verir. E, sosial yönümlü olmadığı üçün deməli əhali Demək, ki, buna hər hansı bir dəstək vermir. Çünki 2018-ci ildə Məsbəh Paşinyanın hakimiyyətə gətirilməsi ondan qabaqki hakimiyyətin sosial yönümlü, deməli, problemləri böyütmə, böyüdüyü üçün, o hakimiyyət dörəmində, o hakimiyyət həmin problemləri həll etmək üçün xalq o hakimiyyətdən imtina edib Paşinyanı hakimiyyətə gətirmişdir. Bugünkü e, məsələ isə Məsbəh Qarabağ, e, deməli, e, məsələsi fonunda olduğuna görə və bu deməli e, hərəkətlərinin sonunun növbəti müharibə e, anonsu di üçün xalq əslində bu məsələdə e, laqeytli nümayiş etdirir və bu da onu göstərir ki, o dediyiniz sualın birinci bəndinə gələndə görülür ki, əslində xalqın sözünü yerdən gələn belə də sifarişləri, e, erməni zialları e, ölkənin baş nazirinə rəsmi şəkildə müraciətdə bu məsələni e, onun diqqətinə çatdırırlar. Digər bir məsələ <coughs> maraqlı məsələ ondan ibarətdir ki, fikir verirsinizsə, e, deməli e, istər e, erməniçi səsi, istər diyaspora hər hansı bir reaksiya vermir. Eee, demək, dəstək verir, daha doğrusu. E, həmin o mitinqlərə. Çünki, e, dediyim kimi, e, Rusiyanın batan cəmi e, obrazı, e, kifayət qədər türkələr demişkən oyanıq olan Erməni diasporasını eyni zamanda kilsə rəhbərliyini ehtiyatlı davranmağa e, sövq edir. <coughs> Və Bu məsələdə, e, deməli, Amerika Dövlət Departamentinin bir bəyanatı da mənim diqqətimi cəlb elədi. Burda hə. bu deməli bəyanat e, belə deyək də, e, növbətçi bəyanatlardan birinin təsirini bağışladı. Nə üçün e, deməli e, bu e, məsələdə növbətçi bəyanat adlandırıram mən bunu? E, i̇nsanların toplaşması, onlara hər hansı bir təzgîn göstərmə əsaslı bu bilirsiz, növbətçi bir bəyanatdır və ə paşinyan deməli hökuməti bilirsiniz ki, hətta ərazidən gəlmək istəyən az sayda olsa belə insanların polis tərəfindən onların qarşısının alınması, deməli həbslərin olması, demək ki, kütləvi aksiyaların dağıdılması məsələsinə Amerika demək olar ki, laqeyt münasibət bəsləyir. Və bütün bunların hamısı onu göstərir ki, paşinyan hakimiyyətinə qarşı hal-hazırda Rusiyanın təziq qızı çağıdır. Bu onu da sizin və hörmətli tamaşaçıların istəyirəm diqqətinizə çatdırıram. Bu yalnız deməli Ermənistan üçün deyil, həm də Azərbaycan üçün bu təziq qızıqları var. Bu da səbəbsiz deyil. Deməli, bilirsiniz ki, Birləşmiş Millətlər Təşkilatının demək Ən məyən bir tədbirində Ermənistan üzr istirəm Rusmayəndə heyətinin e, demək üzvlərindən biri e, Azərbaycanda xarici ölkələrin bioloji silahların təkmilləşdirilməsi ilə bağlı və onunla bağlı araşdırmaların olması ilə bağlı e, laboratoriyanın e, varlığı haqqında deməli e, fikirlər söyləmişdi. Sözsüz ki yalançı fikirlər idi, yersiz iddialar idi. E, demək ölkənin ədiyyata e, strukturu, konkret dövlət tərkibində xidməti bu məsələ ilə bağlı çox gözəl bir, deməli, bəyanat səsləndirdi, e, bütün bu iddiaların hər birini rədd etdi. Yəni bu həm də Azərbaycana təzyiq e, metodu idi və dediyim kimi, deməli, özünün e, özünə yaxın və özünün təsiri altında olan qüvvələr vasitəsilə isə Ermənistanda bu gün də davam edən, deməli, e, <coughs> həmin e, etiraz aksiyalardır sözümün biraz öncə qeyd etdiyim kimi bunlar səbəbsiz deyil. Səbəbsizliyin deyil, digər çənəyə qəsd edirəm. Bilirsiniz ki, deməli Brüssel görüşündə demək Avropa İttifaqı 1+1 formatını demək təklif etmişdi. Yəni heç bir vasitəçi olmadan hər iki münaqişə tərəfi xarici işlər nazirliyinin nazirlərinin deməli rəhbərliyi ilə bir komissiya yaradılır və bu komissiya o sülh müqaviləsinin mətnini hazırlayırlar və süzsüz ki dünyaya elan edilmiş formada o müqavilə imzalanır və Brüssel görüşündən dərhal sonra e, Ermənistan xarici işlər nazirinin Kremlə dəvət olunması, e, ondan sonra e, deməli təxminən ondan bir e, 10 gün sonra deməli e, Paşinyanın e, yenə də Moskvaya dəvət olunması və e, demək e, e, xarici işlər nazirinin Rusiya xarici işlər naziri Lavrovun e, deməli keçirdiyi mətbuat konfransında 1+1 e, deyil, üçtərəfli deməli formatın e, gündəmdə olması mesajının verilməsi və Azərbaycan e, hakimiyyətinin çox doğru olaraq mən e, bunu e, kifayət qədər e, deməli ə e, təqdir edirəm bu məsələləri. Çox doğru olaraq, e, demək, ki, Avropa İttifaqı modeli üzərində e, qərar tutması və bu Rusiyanın e, demək e, narazılığının e, yaranmasına səbəb olub. E, o narazılığı daha beləlikdə radikal şəkildə, sətir e, edirəm ki, Rusiya-Ukrayna müharibəsinin ə e, ikinci fazası e, demək olduğu üçün və daha ciddi qarşıdurmaların gözlənməsi fonunda Rusiya əslində e, deməli bu regiona hər hansı bir formada e, daha radikal e, demək e, hərəkətlər bu regionda etmək imkanları kifayət qədər e, məhduddur. E, bu nə e, Ermənistan hökuməti tərəfindən e, bu məsələyə bir mənalı şəkildə cavab verilmir, nə də ə deməli Azərbaycan hökumət tərəfindən. Və mən bir nüansı da istəyirəm sizin diqqətinizə çatdırım. Burda Rusiyanın mövqeyini zəiflədən amillərdən də biri ölkə prezidentinin demək sərhədlərin nişanlanması və müəyyən edilməsi deməli prosesində 1918-ci il xəritəsinin masaya gətirilməsidir. E, bu e, ciddi şəkildə e, Ermənistanı e, Rusiyanı o cümlədən də İranı narahat edən e, demək bir təşəbbüs belə kifayət qədər e, deməli e, təşvish gəlirdi həmin dövlətlərin e, daxilində e, nəyə görə deməli e, 1918-ci il xəritəsinin e, masaya gətirilməsi əslində Zəncəzurun deməli Azərbaycan torpaqları olmasını tamam rəsmi şəkildə deməli sübut edən bir sənəddir. Bu dünya tərəfindən qəbul olunmuş bir sənəddir. Və SSR-in demək ki Rusiyada olan demək ki xəritələr isə 1922-ci ildən sonra olan, yəni SSR-in yaranmasından sonra, onun təşkilindən sonra deməli formalaşdırılan xəritədir və Əslında, eee, deməli, ölkə başçısının bu addımı, eee, həm də ona görə təqdirə layiqdir ki, burada həm Rusiyanın SSR-in, eee, deməli, zamanında və bugünkü Rusiya ki, özünü SSR-in varisi hesab edir, konkret olaraq Rusiyanın və Ermənistanın birgə, eee, deməli, əməkdaşlığı, birgə razılaşması sayəsində Azərbaycanın Sən Cəzur ərazisinin alınub məcburi şəkildə deməli Ermənistana verilməsi məsələsidir və bu tək bununla yekunlaşmır. 26-29-cu illərdə istər Naxtəvanın, istər Zəngilanın təxminən ondan çox kəndinin də eyni formada demək Ermənistana alınub verilməsi məsələsi burada deməli dünya iqtisaimatı sözsüz ki, deməli bu baş verən prosestdən ə e, kifayət qədər xəbər tutacaqdır və bu e, məsələlər haqqında məlumat veriləcəkdir və burada e, deməli həm, e, həm də e, Ermənistanın işğalçılıq obrazı, işğalçı obrazı deməli bir daha və açıq şəkildə dünyaya bəyan olunacaqdır. Əgər 18-ci il xəritəsi təkrar etdiyim kimi deməli masaya gətiriləndən sonra Zəngəzurun demək e, alınıb əsri e, zamanında deməli Ermənistana verilməsi məsələsi ee demək oldu olanda e, o zaman ee Qarabağ-a iddia artıq birmənalı şəkildə Ermənistanın işğalçılıq e, arzusunun, işğalçılıq siyasətinin e, daha aydın təzahürü e, görsənəcək bu məsələlərdə və mən e, hesab edirəm ki, e, Azərbaycan hakimiyyətinin bu istiqamətdə bu günə qədər atdığı bu addım kifayət qədər deməli xarici siyasətdə gedir söhbət, məhz bu prosesdə gedir söhbət, təqdirəlayiqdir və, uğuldur, və mən e, hesab edirəm ki, uğurlu siyasətlər. Mən də biz də hər zaman deyirik ki, kefirlərimizdə biz artıq bunlarla dil tapmaq üçün maksimal siyasət yoxdur. Yoxsa bunlar bir yenə də Azərbaycanın qarşı ərazidə sürəcəklər. Bəs hər əfənə. Bu məsələ açılmışdan, xilaf-xilafın dünənki açıqlamasında bir qədər toxunaq. Xarici İşlər Nazirinin müavini çox maraqlı detallara toxunur və bildirir ki, Bir az öncə toxunduğumuz məsələlər eyni zamanda bizim gündəminizdə nə tanqlavlar, Qazağın 7 kəndli, Çərki və digər ərazilərimiz. Xəlif Xəlifov bildirdi ki, masel çıxmalıdır bu məsələlər mütləq şəkildə. Qazağın 7 kəndli, kənki Çərki kər qeyriş Azərbaycanə verilməlidir. Bu da çox doğru siyasət. Bəli. Qeyncərsiniz. Bəli, demək e, biz bir dəfə də sizinlə demək verilişlərin birində mən söyləmişdim ki, nəinki ə qazağın e, demək həmin yətdi kənddi, Naxtəvanda o kərçi kənddi, digər məsələlər, hətta 1 kvadrat metr e, ərazimiz belə ermən nəzarətində qalmamaldı. Bunun üçün yenidən e, əgər e, deməli e, müharibə lazımdsa biz sözsüz ki, müharibə etməliyik e, və e, demək e, hərbi səfərbərlik elan olmalıdır. Mən özüm doğmalarım ətrafım, yaxınlarım, qohumlarım mütləqdir ki, bu məsələlərdə birmənalı şəkildə mənsub olduğum siyasi təşkilat və e, deməli komanda eyni zamanda mən hesab edirəm ki, Azərbaycan xalqı bu məsələlərdə çox ciddi şəkildə ortaya iradə qoyublar və doğru olaraq bu cür iradə qoyublar ki, Azərbaycanın e, deməli Ermənistanın işğalı altında olan e, demək ki, e, əraziləri son qarşına qədər Azərbaycana qaytarılmalıdır. Bu məsələ mütəmadi olaraq e, demək e, müzakirə mövzusu olmalıdır. Müzakirənin birinci bəndi hesab edirəm ki, e, ərazilərin e, qaytarılması məsələsi olmalıdır. Erməni e, hərbi birləşmələrinin, o qanunsuz hərbi birləşmələri, terroristləri birləşmələrin Azərbaycan ərazisindən çıxarılması məsələsi mütləq deyək ki, gündəmə gəlməlidir. E, mən e, bu məsələdə e, hesab edirəm ki, Azərbaycan hökuməti bundan sonra da daha ciddi şəkildə, məsəl üçün biz bilirik ki, Xəläf Xələfov Xarici İşlər Nazirinin müavini kimi illərdir. Deməli, istər Gürcistanla, istər Rusiya ilə, deməli, digər İranla və bu gün də deməli Ermənistanla bu məsələlərin aparılmasında kifayət qədər peşəçər kadrdır, prosesi bilən şəxslərdəndir, B dövlət adamlarından, təcrübəli adamdır və mən hesab edirəm ki, fikirləri doğrudur və ə e, pul təkamüllü olaraq e, bu proses e, öz ardıcıllığını e, pozmamalıdır. Demək, e, məsələnin digər e, bir istiqamətinə istəyirəm e, hörmətli tamaşaçıların və sizin e, diqqətinizi çəkim. E, fikir verirsiniz sizə, e, deməli Ermənistan e, demək Rusiya və İrana İranın deməli dalana dırənmiş iqtisadiyyatının o dalandan çıxarılması üçün dırnaq arası müqəddəs misyiyanda deməli öz öhdəsinə götürüb mən çox istəyərdim ki bunu ölkə iqtisadiyyatı reaksiya TV tamaşaçıları deməli bu məsələ ilə bağlı məlumatları olsun və mən çox arzu edərdim ki bunu demək Azərbaycan rəsmiləri öz müsahibələrində, ikili, üçlü və yaxud çoxtərəfli görüşlərində də bunu bu məsələni deməli dünyanın diqqətininə çatdırmaldılar. Bu gün bilirsən ki, demək Rusiyanın iqtisadiyatında ciddi şəkildə geriləmələr baş verir. Hətta deməli Rusiyanın gündəlik hərbi ə e, proseslərə 900, 900 milyon, yəni 1 milyarda qədər e, vəsait xərclədiyi e, qeyd olunur. Hətta elə kömək e, <coughs> silahları var ki, raketlər var ki, e, bir ədədi 1.5 milyon dollar civarında qiymətləndirilir. E, eyni zamanda <coughs> deməli 5 sanksiya paketi tətbiq olunub, 6-cı sanksiya paketi e hazırdır, Yoldur, tətbiq olunması bə? üçün e, sanksiyaların sayı artıq 10-u keçir. E, paketdən çıxar da bilirsiniz ki, sanksiyalar e, deməli e, tətbiq olunub. E, bütün bunların müqabilində rus biznesinin Ermənistana köçürülməsi prosesi baş verir. E, bu isə e, beynəlxalq aləmin Avropanın, beynəlxalq aləmin Rusiya üçün tətbiq etdiyi sanksiyaların çobut şəkildə, hətta digərdim cinayətkar zəncasına pozulması prosesi baş verir. Ermənistan hökuməti yəqin bu məsələ ilə də bağlı e, demək ki, məlumatınız var. E, bu prosesdə e, bürokratik əngelləri aradan qaldırmaq üçün müxtəlif qərarlar qəbul edilir. E, Rusiya biznesinin deməli e, Ermənistan'a gətirilməsi ilə bağlı. Eyni zamanda İranla əlaqələrdə, İran da bilirsiniz ki, uzun illərdir sanksiya məruz qalan dövlətdir. İranla əlaqələrdə e, Qara bazarın canlandırılmasında Ermənistanın xüsusi e, rolu var bu məsələlərdə. Hesab edirəm ki, e, müəyyən bir dövrdən sonra yəqin ki, bu e, Azərbaycan-Ermənistan e, demək münasibətinin daha sakit formatda başa çatması üçün ola bilsin ki, e, demək Abş, Avropa, Dünya Birliyi bu məsələləri görməzdən gəlir, amma mən hesab edirəm ki, Dünya Birliyi, Abş, Avropa bu məsələləri görür. Bütün bu məsələlərla bağlı da yəqin ki, gecitezi var, hər hansı bir formada Ermənistan cəzalandırılacaqdır. E, Dəyərliz izləyicilər, hazırda bizim sadəcə YouTube üzərindən 400-dən yuxarı canlı olaraq şəxs izleyir, bəyənmə sayı 186-dır. Hər kəsdən xahiş edirəm, yayımı bir dəfə bəyənin və paylaşın kanalımıza adına deyilsinizsə də mütləq şəkildə abunə olun. Deməli Bakırbəy, bu proseslərin fonunda təbii ki, bu proseslərdən qıcıqlanan tərəflər məlumdur, xüsusilə də Rusiya Federasiyası və Rusiya artıq Azərbaycana qarşı da nə artıq Ermənistan nə icerməz, nə Azərbaycana qarşı da təhdidlər səsləndirir. Bir mənalı. Böyük bir tribunada çıxıb deyir ki, Amerika nazırında Azərbaycanda bioloji laboratoriyası və bu fəaliyyət göstərir. Daha sonra yerindəcə, vaxtındacə bizim dövlət təhlükəsi xidməti açıqlama yayır ki, əgər faktınız varsa, gətirin bu oyunun bunu araşdırıq. Daha sonra Amerika Birləşmiş Ştatlarından da bir ə, açıqlama gəldi ki, bizim elə bir laboratoriyamız yoxdur, Rusiya yanlış fikirlədir və s. Yəni bu Azərbaycan qarşısında bu təhdidlərin pərdə arxasında elə bu prosesə dayanmır? Əslində biz bu məsələni qeyd etdik, sözsüz ki, ə, bu təhdid formasıdır. Bən bu ə, prosesin qarşısının Əl. alınması prosesə mane olmaq. Eyni zamanda e, demək belədirsə, stolplamaq e, arzusundadır. Uzun illər e, dondurulmuş vəziyyətdə qalmışdı münaqişə. 44 günlük müharibə o dondurulmuş vəziyyətdən e, prosesin daha real və aktiv həllinə çözümü ilə nəticələndi. E, bu da rusiyanı e, razı sala bilməzdi. Niyə görə razı sala bilməzdi? Çünki e, Rusiya bu gündə hətta o sülmərəmli adilə burada saxladığı e, demək e, hərbiçlərinin Azərbaycandan çıxarılması ilə e, Rusiyanın artıq e, Cənubi Qafqazdan çıxışının e, son akordları olur. E, yalnız Ermənistanda qalır. Ermənistanda da bilirsiniz ki, e, Rusiya inam və etibar E, beləlikdə son həddədir. Hı. Yəni artıq itmək üzrədir. Bu məsələlər hətta buna baxmayaraq ki, e, demək həmin e, Ermənistan üzr istirəm e, rus e, demək hərbi hissələrinin Ermənistanda olduğu ərazilərdə yerli əhalinin dolanışığının təmini həm də həmin hərbi əsgərlərlənin alış-veriş e, zamanı təmin olunur, lakin xalq Hətta ondan belə imtina üçün imtina etməyə hazırdı ki, təki e, Rusiyadan e, Ermənistandan çıxarılması məsələsində, yəni kiçik bir qrup listisinə dediyim kimi o revanşçilər var ki, Rusiyanın təzri altında olanlar var ki, bu Paşinyanın öncəki e, deməli e, hakimiyyətin e, bu və ya digər formada beləlikdə ətrafında birləşən, ona hər hansı bir formada bağlılığı ilə seçilən bir kiçik əzəmə güvəstisina yerli xalq ümumiyyətlə Rusiyanın Ermənistandan çıxarılması, Ermənistanın müstəqil siyasətinin yürüdülməsi, Ermənistanın e, yersiz e, utopik e, xəyallardan realist e, siyasəti yuritməsini e, istəyir və bu da e, təbii bir haldır. Ermənistanla bağlı dediyim kimi e, özünün daxilində e, demək e, təsir edə biləcək e, Az sayda olsa belə gücü var, lakin Azərbaycan da bu məsələ 44 günlük demək ikinci Qarabağ müharibəsindən sonra o 5-ci kolon dediyimiz qüvvə var ki, o qüvvə kifayət qədər zəiflədi. Kifayət qədər zəiflədi və eyni zamanda həmin qüvvə xalq hakimiyyət birliyindən kifayət qədər demək o narahat oldu və onun narahatçılığı o müharibə e, demək getdi ərəfədə. Narahat oldu və dəstək almadığı üçün bu gün gözləmə mövqeyindədir. Yox olmayıb, gözləmə mövqeyindədir. Na baxsa, demək, e, belədirsə özünün fəallığını e, yenidən meydanlarda göstərməyə cəhd edə bilər, amma bu Ermənistanda olduğu kimi deyil. O e, müəyyən dövlət müəssisələrində, ictimaiyyət arasında O türklər demiş, xain saldırılar ola bilər. Müəyyən e, təxribatlar törənə bilər, müəyyən e, belə deyək də, insanların həyatı üçün təhlükəli olan e, təxribatlar ola bilər, amma e, Ermənistandakı qədər geniş e, demək hər halda bir formada məs söhbət o qüvvələrdən gedir. Mən yenə deyirəm, ölkədə kifayət qədər geniş sayda demokratik qüvvələr var, Azərbaycanın daha çox demokratlaşmasını istəyən Azərbaycan da ə islahatların keçirilməsinin tərəfdarları və digər məsələlərin qeydələri, amma o dediyim kimi həmin o kiçik ə, bir zümrə də var Azərbaycan da, amma o, təsir etmək imkanları olmayan zümrədir. Ə, və dediyiniz kimi Azərbaycana ə, belə deyək ki, öz aləmində təzlik forması o BMGC-də biraz öncə dediyim kimi ə, heç bir mantiqə sığmayan, heç bir reallığı özündə əks etdirməyən eee belə də istərləmə eee demək e, fonunda olan e, bir iddia idi və bu iddiyada dediyim kimi e, dövlət təhsilisi xidməti tərəfindən eee təqsib olundu, çox əsaslı şəkildə hə? mən oxudum, onu, çox əsaslı şəkildə təqsib olundu. E, hesab edirəm ki, bu sonuncu olmayacaq. E, proseslər e, daha eee deməli çox e, sülh müqaviləsinin imzalanması istiqamətində baş verəcəyi təqdirdə yeni-yeni Rusiya tərəfindən sürprizlər bizi gözləyə bilər və bu mənada insanlarımızı da bir ehtiyatlı olmağa səsləmələr. Sözsüz ki, insanlarımız hər zaman ehtiyatlı olmalıdır. Azərbaycan ki, dönəndə, bəli. bəli, Azərbaycan deməli elə bir coğrafi ərazidə yerləşir ki, həmin ərazidə <coughs> bütün qonşu dövlətlərin Azərbaycan ərazisində zaman-zaman maraqları olub və ən böyük milizət olaraq bizim yəni faciəmiz odur ki, biz bizim dövlətimiz özümüzün ərazilərimizlə sərhədlənir xarici ölkələrin hə. bu istər e, deməli Gürcüstan olsun, istər İran olsun, istər Ermənistan olsun, istər Rusiya olsun, deməli biz öz ərazilərimizlə sərhədlənmiş bir dövlətik və bu sözün əsl mənasında bir ürəg ağrıdıcı mənzərədir və çox qəribədir ki, e, deməli həmin dövlətlər bir Gürcüstan istisnası olmaqla, çünki Gürcüstan Azərbaycan münasibətlərində dostluq, qardaşlıq münasibətləri e, daha əcib də şəhcildə özünü qabarək şəkildə deməli göstərir, amma digər dövlətlərin timsalında o təhlükələr, o belə deyək də yersiz iddialar ən azından 44 günlük müharibədə İran deməli dövlətinin verdiyi bəyanatlar, etdiyi hərəkətlər, Rusiyanın Ermənistanı silahla təmin etməsi məsələsi Ermənistanın tarixi düşmən olması kimsəyə sir deyil və bu düşmənçilik yəqin ki <coughs> Həmişə olacaqdır. E, Ermənistan e, Azərbaycana bir dəfə deyil, 10 dəfə, 100 dəfə belə e, məğlub olsa, e, demək e, dostlardan birinin söylədiyi kimi, dünyada iki erməni qalsa belə Azərbaycanla bağlı iddiaları davam edəcəkdir. Belə dəyərli Bakır bəy, sizə təşəkkürümüzü bildirirəm. Dəvətimizi qəbul etdiyinizə görə öz dəyərli üçünlər izləyicilərimizlə bölüşdüyünüzə görə sağ olun. Mən təşəkkür edirəm siz sağ olun Trendix aktiv izləyiciləri qeyd edeyim ki, bugünkü qonağımız Ümid Partiyası sədrinin siyasi məsələlər üzrə mütəxəssisi çox dəyərli Bakı Həsənbəyli idi. Sizinlə yenidən saat 14.00-da görüşəcəm. Qeyd edeyim ki, qonağım da təhsil eksperti Camran Əsədov olacaq. Mütləq şəkildə izləyirsiniz. Azərbaycan təhsilindəki problemlərdən, kentlərdəki o məktəblərin, dağınıq məktəblərin niyə görə hələ də təmir olunmadığıla bağlı suallarımız kifayət qədərdir. Bütün bunları müzakirələyəcəyi bizi izləməyə davam eləyin. Sağ olun, salamat qalın.